Fevralın 22-sində Yeni Azərbaycan Partiyası Veteranlar Şurasının təşkilatçılığı ilə partiyanın Nərmanov rayon təşkilatının qərargahında Xocalı soyqırımının 32-ci il dönümü ilə əlaqədar Azərbaycan həqiqətləri yeni geosiyasi reallıqlar kontekstində mövzusunda tədbir keçirilib. Əvvəlcə Xocalı faciəsi qurbanlarının və şəhidlərimizin əziz xatirəsi bir dəqiqəlik sükutla yad edilib. Tədbiri giriş sözü ilə açan Yeni Azərbaycan Partiyası Nərmanov rayon təşkilatının sədri Samir Vəliyev Xocalı faciəsi zamanı dinç əhalinin xüsusi qəddarlıqla qətlə yetirildiyini, əsir götürülən insanların dəhşətli işgəncələrə, zülm və təhqirlərə məruz qaldıqlarını bildirib. Samir Vəliyev Ulu Öndər Heydər Əliyevin tariximizin ən qanlı səhifələrindən olan Xocalı soyqırımına siyasi hüquqi qiymət verərək haqq səsimizi dünya dövlətlərinin və beynəlxalq təşkilatların diqqətinə çatdırdığını xüsusi vurğulayıb. Milli liderin təşəbbüsü ilə 1994-cü il fevralın 24-də Milli Məclis Xocalı soyqırımı günü haqqında qərar qəbul edib. Bu qərardan sonra Xocalı hadisələri ilə əlaqədar hər il fevralın 26-sı Xocalı soyqırımı günü kimi qeyd olunur. Yeni Azərbaycan Partiyası Veteranlar Şurasının sədri Arif Rəhimzadə çıxış edərək Xocalı soyqırımının erməni millətçilərinin Azərbaycanlılara qarşı həyata keçirdikləri etnik təmizləmə və soyqırımı siyasətinin ən qanlı səhifələrindən biri olduğunu diqqətə çatdırıb. Xocalıda dinç əhalinin qətlə yetirilməsinin Ermənistanın irqi və dini dözümsüzlüyə əsaslanan geniş miqyaslı zorakılıq və ilhaq siyasətinin bir hissəsi olduğu vurğulanıb. Bildirilib ki, ümumilli lider Heydər Əliyevin siyasi kursunu uğurla davam etdirən prezident İlham Əliyev Azərbaycan xalqının və ümumən insanlığın əleyhinə yönəldilmiş bu son dərəcə ağır hərbi cinayətin beynəlxalq miqyasda öz hüquqi siyasi qiymətini almasını xüsusi diqqət mərkəzində saxlayır. Arif Rəhimzadə onu da qeyd edib ki, Heydər Əliyev fondunun vitse-prezidenti Leylə xanım Əliyevanın rəhbərliyi ilə Xocalıya Ədalət beynəlxalq kampaniyası çərçivəsində Xocalı soyqırımının ermənilərin törətdikləri digər vəhşiliklərin dünya ictimaiyyəti tərəfindən tanınması, obyektiv qiymətini alması üçün kompleks tədbirlər həyata keçirilir. Daha sonra çıxış edən Bakı Dövlət Universitetinin professoru, tarix elmləri doktoru Nuru Məmmədov, Milli Məclisin deputatı Sevinç Fətəliyeva ermənilər tərəfindən törədilmiş bu faciənin təkcə azərbaycanlılara deyil, həm də bütün bəşəriyyətə qarşı qanlı cinayət olduğunu qeyd ediblər. Çıxışlarda Xocalı şəhərinin ötən il sentyabrın 19-unda Azərbaycan ordusunun Qarabağda keçirdiyi lokal xarakterli antiterror tədbirləri nəticəsində separatçılardan tamamilə təmizləndiyi xüsusi vurğulanıb. Qeyd olunub ki, Prezident Müzəffər Ali Başkomandan İlham Əliyev oktyabrın 15-də Xocalı şəhərində Azərbaycanın üç rəngli bayrağını ucaltmaqla soyqırımı qurbanlarının qanının yerdə qalmadığını, onların qisasının alındığını sübut etdi. Sonda gəncləri maraqlandıran suallar cavablandırılıb.